Fransızların təxminən 70%-i Emmanuel Macron'un 2022-ci ildə ikinci müddətə yenidən prezident seçilməsini ölkələri üçün mənfi hadisə kimi qiymətləndirib. Bunu ölkə əhalisi arasında keçirilən sorğunun nəticələri deməyə əsas verir. Məlumata görə aprelin 22-24-də keçirilən sorğuda 18 yaşından yuxarı 1000-ə yaxın respondent iştirak edib. Qeyd edək ki, Fransa vətəndaşlarının 69%-i Macronun yenidən prezident seçilməsinin ölkəyə üçün pis hadisə. Respondentlərin 30%-i isə əks fikirdə olduğunu bildirib. Fransızların 1%-i isə bir tərəf qalıb. Qeyd edək ki, ölkə əhalisinin əksəriyyəti Emmanuel Macronun səhiyyə və təhsil sahəsi ilə bağlı siyasətindən narazıdır.